2021-ci il Kia Forte EX komplektasiya, 2 motor. Maşın disk təkərləndir, lüknandır. Ön nahiyəsində deməli heç bir zədəsi yoxdur. Avtomobildə burada qapıda, sağ qapıda belə bir zədə var. Bu qapı dəyişiləcək. Bir dənə güzgü alınacaq. 2 motordur, 2021-dir, 72.800 yol gedib, 7500 dirhəmlə, 2000 dollar start qiymətinə. Maşının lüku var. Deməli, belə bir disk təkərdir. Əlavə bir zədəsi yoxdur. Salona gəldikdə sağ-sol güzgü radardır, zolaq tanımadır, parça sideniyadır, avtomobildə işlək vəziyyətdədir. 117.266 kilometr. Multiruldur. Rul isidəndir, drive moddur. Sideniya isidəndir. Avtomobil açarla xodlanır. Bir dənə stoyka airbag atıb. Lüku da var, böyük monitoru da. VIN nömrəsi də kimə maraqlı olsa VIN ilə də yoxlaya bilərsiniz. Kanadadır. Gözəl təklifdir. Gözəl qiymətə də almaq olar bunu auksiondan.